Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Uzun zamandır köçüb Rusiyada yaşayan meyxana ustadı Vahid Qədimdən xəbər var. Oxu24.com xəbər verir ki, xeyli vaxtdır sosial media hesabından paylaşdığı paylaşımlar hesabına meyxanası barəsində məlumat əldə etmək olur. Vahid bu dəfə boynuna saldığı təxminən 3 metr uzunluğunda ilanla çəkdirdiyi foto ilə diqqət mərkəzinə düşüb. Bu da Vahid Qədimin sözgedən fotosu.